Suyunda üzen gemi kimi mən də sənin dalgalarına çırpınıram. Bir arzu axtarırım. Axtarışımda o işığı tapıram. Sərçənin, günəşin, şüaların altında o ışığı tapdığı kimi. Kölgə və ışıq arasında olan oyunuma sizə, rəqsimə sizi dəvət edirəm. Arzu axtarışında. Uzaq bir arzu. Sənin suyunu içirəm. Fevral Bakı Musiqi Akademiyasında saat 3-də. Xoş gəlirsiniz.